İşğal olunmuş torpaqlarımızın azadlığı uğrunda qəhrəman oğullarımız canlarından keçirlər ki, tək vətən sağ olsun. Torpaqlarımızdan qəhrəman əskərlərimiz düşməni sözün əsl mənasında iki qovan kimi qovub çıxarırlar və bu yolda şəhidlik zirvəsinə yüksələnlər də olur. Növbəti şəhidimiz Lerik rayonundan oldu. İki əkiz qardaşlar İmam və Bəhram şəhid olublar. Onlar dünyaya gələndə də bir gəldilər, gedəndə də bir getdilər dünyadan. Məkanınız cənnət olsun, igidlər. Vətən sizi heç vaxt unutmayacaq. Allah sizlərə rəhmət eləsin. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Vətən, vətən sağ olsun.